Ümumiyyətlə, son təqribən bir ayda baş verən proseslər, istər Ermənistanla bağlı, istər yəni İran-Ermənistan münasibətləri baxımından, istər Azərbaycan-İran münasibətləri baxımından, istər işğaldan azad olunmuş ərazilərimizdə aparılan işlər, çünki bu da əslində bu proseslərlə birbaşa əlaqəli olan bir məsələdir. İşlərin miqyası baxımından son dərəcə maraqlı gedişatların, son dərəcə maraqlı bəyanatların, açıqlamaların və ümumiyyətlə proseslərin şahidi olmaqdayıq. İlk növbədə burada belə deyək, məsələyə münasibət bildirdiyimiz zaman ümumilikdə dövlətlərin biri-biri ilə münasibətlərini nəzərdən keçirməliyik. Çünki İran-Ermənistan münasibətləri bilirsiniz, ümumiyyətlə 1991-ci ildə Sovet İmperiyası dağıldıqdan sonra və 15 respublika öz müstəqilliyini elan etdikdən sonra İran-Ermənistan münasibətləri hər zaman kifayət qədər diqqət çəkici münasibətlər olub biz tərəfdən. Bu münasibətlərdə müxtəlif parametrlər olub ki, və cənab prezident də çıxışında onu vurğuladı. Yəni, biz əslində heç bir zaman bununla bağlı hansısa bir kəskin bir münasibət bildirməmişik. Həmişə məsələyə belə yanaşmışıq ki, İran müstəqil ölkədir və qonşuları ilə münasibətlərini qurmaq təbii ki, hüququ və ixtiyarı var. Baxmayaraq ki, həmin ölkə bizim ərazilərimizi işğal elədi və işğal altında saxlayırdı 30 il müddətində və əslində bu İslam ümmətçiliyi prinsipinə də sığmayan bir hərəkət idi. Bir dostluq və qardaşlıq münasibətlərinə də sığmayan bir hərəkət idi ki, İran rəsmlərinin son bir neçə gündə məhz qardaşlıq üzərinə dəfələrlə vurğu etdiyinin şahidi olmaqdayıq. Yəni, bütün bu məqamlar əslində hər zaman Azərbaycan ictimaiyyətini düşündürürdü. 44 günlük vətən müharibəsi dönəmində isə İran tərəfindən atılan bir sıra addımlar təkcə bizdə deyil, eyni zamanda hətta İranın özündə də müəyyən narazılıqlara səbəb oldu. Yəni, video görüntülərlə biz həmin dövrdə tanış olmuşduq. Məsələn, Ermənistana və o cümlədən də işğal altında, həmin dövrdə işğal altında olan ərazilərimizə daşınan qeyri-müəyyən yüklərlə bağlı. Məsələn, oradakı əhalinin etiraz etməsi, hətta o yük deməli, maşınlarının, avtomobillərinin yandırılması ilə bağlı biz video görüntülərə deməli, şahid olduq. Yəni, bütün bu məqamlar əslində İranın müəyyən mənada noyabrın 10-undan sonra Cənubi Qafqazda yaranmış yeni bir reallığı adekvat qəbul etməsinə bizdə bir çağırış deməli, doğururdu. Sonrakı mərhələdə hətta biz bir dəfə sizin də verilişdə səhv etmirəmsə bunu müzakirə etmişdik. Sonra xatırlayırsınızsa həmin dövrün Xarici İşlər Nazirinin, İranın Xarici İşlər Nazirinin bölgəyə səfəri oldu. Kifayət qədər maraqlı və kifayət qədər dinamik keçən bu səfərdə deməli İran tərəfi hətta müsbət və Cənubi Qafqazda və o cümlədən də bizim bölgədə baş verən reallıqlarla bağlı müəyyən adekvat açıqlamalar vermişdi. Lakin bu bəyanatın ardınca biz yenidən əslində addım, bir sıra belə bizi məyus edəcək addımların atıldığının şahidi oldu. Və nəticədə bunun ən kulminasiya nöqtəsi gəldi, çıxdı bizim sərhədlərimizdə 30 il ərzində indiyə də görmədiyimiz miqyasda hərbi təlimlərin keçirilməsinə. Bir daha cənab prezidentə istinad etmək istəyirəm. Kifayət qədər maraqlı bir məqama toxundu. Qeyd etdi ki, biz 30 ildə torpaqlarımız işğal altında olduğu dönəmdə belə bir hərbi təlimlərin keçirilməsinin şahidi olmamışdı. Halbuki həmin dövrdə o hərbi təlimlərin keçirilməsi daha məntiqli və daha uyğun olurdu. Niyə? Təsəvvür edin ki, İranın kifayət qədər belə deyək də böyük bir sərhəd zolağı bizim nəzarətimizdə deyil, qeyri-rəsmi birləşmələrin nəzarətindədir. Həmin ərazilərdə terrorçular yuva salmışdılar, bu barədə kifayət qədər informasiyalar da var idi. Yaxın şərh kökənli bir sıra terror təşkilatlarının Qarabağın işğal əvvəldə, yəni işğal olunmuş ərazilərdə, xüsusi kamplarda təlimlər keçməsini mən nəzərdə tuturam, bununla bağlı kifayət qədər deməli, məlumatlar var. Yəni, həmin dönəmdə təlim keçməsi daha məntiqli olardı. Ən azı öz sərhədinin təhlükəsizliyini qoruması baxımından, ən azı müəyyən həmin ərazidən öz ölkəsinə mümkün ola biləcək terror sızıntılarının qarşısına alması baxımından. Amma həmin dövrdə biz bunun şahidi olmadıq. Əksinə, indi, yəni belə deyək də, həmin sərhəddin sahiblərinin, həmin sərhəddi bərpa etməsindən sonra belə bir prosesin başlaması istər-istəməz artıq müəyyən, belə deyək də, suallar, haqlı suallar artıq
özü açık şəkildə dilə gətirilməli olan haqlı sualları deməli ortaya qoyur.